Əziz izləyicilər, xoş gördük hər birinizi. Helvin Müzəli kanalında. Dostlar, sizinlə bu gün nəyi paylaşmaq istəyirdim? Özüm də ilk dəfə bir təcrübə aparacam bu sahədə. Dem, sizinlə paylaşaq. İnşallah növbəti şeydə nəticələr də inşallah çəkərik. İndi bəlkə də bu haqqında bilgisi olanlar var. Bilmirəm, amma ə bilməyənlər üçün dedim paylaşım. <coughs> demək məsələ nədir, əzizlərim, demək biz vaxtı gələndə payız yaz qabağı qələmlər əkirik. Özünüz də bilirsiniz ki, qələmlər üçün vaxt lazımdır, yetərəncə məsələn 3 ildən sonra bəhərə düşür. İndi o qələm qalacaq, qalmayacaq. Mən evin arxa tərəfində məsələn qələməkdim bu ilin yaz qabağı, 2 dənə xurma ağacı tutmuyub, qalan qələmlər tutub. Ətir qələmlərinin də bəhərə düşməsi üçün bir 2-3 üç il lazımdır, heç olmasa, o da bilmirik, yenə də riskdir. E, Demə, mən tüşk kanallarında nə gördüm? E, ağacın üzərində kökləndirmə eləyirlər. <laughs> bu nəyə lazımdır? Məsələn, görürsüz də bu e, nazik budaq, düzdür, artıq məsələn üstündə işnələr var. Bu bəhər gətirən ağazdır. Məsələn, onlar nəyin elər? Bu ağacı məsələn bu hissədən kökləndirirlər. Vaxtı gələndə kəsilir. Bu ilə hazır bir qələm kimi, iri bir qələm kimi, artıq bəhər verən bir qələm kimi gələn il əkilir. Bu hələ mən göstərdiyim belə deyək kiçikdir. Bunun böyüklərini belə məsələn qalın o cür budaqlarını belə belə deyək kökləndirirlər və yeni bir ağaç kimi əkilir. Mən də istəyirəm bu gün bir dənə eliyim, bir neçə dənə həm vişnə ağaclarımda, həm anjur ağacımda, kila ağacımda istəyirəm gəlmişdən eliyim. Belədir, eksperiment, təcrübə kimi görək bu il e, nə effekt verəcək. Demək, bu üçün nə edənirsiz, dostlar? Bizə nə lazımdır? Bizə lazımdır plastik su qabı. İndi bu belədir. Mən balaca qələm eləyəcəm deyə bu mənə kifayət eləyir, amma biraz daha enli qələmlərdə 5 litrlik su qabları daha effektivdir. Çünki bunun içinə köklənəndə kök zaten çox içinə yerləşə bilməyəcək. Nazik qələmlərdə eləyə bilərsən. Dəylimdə 5 litrlilik yoxdur deyə birini eləyəcəm çəkiliş üçün. Sonradan inşallah digərlərində böyük qab istifadə edəcəm. Demə bizə plastik qab lazımdır bu streçdir və fəlıqa. Deməli biz nə edirik? Bu su qabını kəsirik, budaq bunun içinə yerləşəcək. Üstündən gün düşməsin deyə fəlıqa sərəcəyik və streçlə bağlayacağıq ki, hava çəkməsin. Demək, bunun üçün ilk növbəti, yəni bu baş verən prosesdir və nə edəcəyik buna görə? şökləndirmək istədiyimiz bu dağın qalınlığı qədər, məsələn, qalınlığı baxırıq ki, məsələn, 2 santdirsə belə 2 santi enində üzük yaradırıq, yəni çərtirik, açırıq və qabığı çıxardırıq. Və ondan sonra o qabı üzərinə bağlayıb dediyimiz bayaq göstərdiyimiz proseslər baş verir. Deməy dostlar, baxın. Dediyim kimi belə bir kəsdik buranı, bilmirəm polanıq düşür, bəki də çəkiliş. Hə. Demək, görürsüz üzüy çıxartdıq burdan. Qabıq nazik idi. Belə e, yumru halqa şəkildə kəsdik, baxın. Və belə bir şey əmələ gəldi. Plastik qab bura qoyulacaq, içinə torpaq doldurulacaq və kökləndirmə buradan olacaq. Bunu belə kəsdikdən sonra bunu da belə qaşıyırıq. Qəşəng üstündə e, değildiyinə görə e, belədir, damarlar olur. E, o damarları kəsmək lazımdır ki, ağac ora ilə su ötürə bilməsin və buradan qabığaltından kök, yeni kök versin. Və bizdə yeni bir ağac əmələ gəlir. Və məsələ indi eləyirik mayayıdır. Sentyabrda artıq bu hissədən biz bunu kəsib götürəcəyik. Hazır köklü bir e, ağaç əmələ gəlmiş olacaq. Deməyəizlərəm. Baxın, bax, belə bir şey əmələ gəlir. Bax bu hissəsini kəsdik. Ortadan qabımızı belə böldük və üstünə keçirdirik. Bax, belə bir vəziyyətdə qalır və çalışmaq lazımdır ki, bu aşağıya doğru düşməsin. Ona görə də dirənir burada. Belə bunun içində torpaq dolduracağı indi. Qəşəngcənə, yaş torpaq, istadacıq. Sonra bunu faylqa ilə bağlayırıq, sonra streçlə bağlayırıq qəşəng, hava keçirməsin. Və bu qalacaq sentyabra qədər sadəcə mütəmadi ee 2 ayda bir falan zaten buxarlanma olmayacaq, içində nəm torpaq qalacaq. Şpris ilə bunu su tökə bilərsiz və ya bu hissəsini açıb təzədən sulayıb nəmləndirə bilərsiniz ki, torpaq qurumasın. Burda köklənmə prosesi baş versin. İnşallah ki, istədiyimiz effekti alarıq. Deməy dostlar, bax belə palçıqı doldurdum istatdım, qəşəy. Suladım. İndi bunu faylığa, üstündən streçlə bağlayacam. Üzrü sayın, elədikdən sonra çəkirəm, çünki GoPro nəsə məni incitdi. Başıma taxıb işimi görəcəydim, amma nəsə nəsə olub, bilmirəm, istədim ki, funksionallığını itirib. Ona görə alınmadı. Ona görə belə. Üzrü sayın, hər dəfə eləyəcəm və çəkəcəm. Bu belə içini doldurmuşam. İndi dediyim kimi faileqa üstündən stretch. Belə əzdirəm. Demək, proses tamamlandı. Bax bucür bağladıq. İnşallah Allahın izni ilə istədiyimiz effekt verər. Düzdür, mən burada bunu göstərmək üçün elədim. Çox effekt gözləmirəm bundan niyə? Çünki çalışmaq lazımdır. Əsasən bax belə dik bu dağlardan götürmək lazımdır ki, həm plastik turbanı rahat yuxarıdan aşağı keçirdəsiz burada dirənə dayana və torpağı rahat doldurmaq olsun. Çünki burada biraz narahat idi torpağı doldurmaq. İndi suladıqca da torpaq aşağıya doğru gedəcək deyə kök açıqda qala bilər. Amma burada torpaq aşağıya getdikdə sıx da preslənir və dayanır ə ona görə yaxşı olar ki, belə dik budaqlarda eləyəsiz. İnşallah bunu da eləyəcəm bu budağı da haیف olmasın deyə. Elə həm ağacı yüngülləşdirərəm gələən il buduyaram, həm də hazır bir dənə vişnə ağacım olmuş olar. İnşallah bunu qoydum, indi bunları da eləyəcəm. Digər ağaclarda da var, onları artıq 5 litrliklərlə eləyəcəm. Belə nazik budaqları belə 2 litrlik e, subtulkası ilə də eləyə bilərsiz. Baxın, gözəl qələmdir hazır. Belədir. Bunu elə köklü vəziyyətdə gələn il inşallah sentyabrdan əksəy e, artıq digər ildən elə hazır üstündə bəhəri ilə olacaq. Hətta böyük budaqları da eləmək olar. Məsələn, e, sizə göstərim, baxın. Bu budağı belə ə mümkün də eləmək. Ə, qalınlığı qədər, əgər qabığı soyulacaqsa rahat, üzü çıxacaqsa eləmək mümkündür. İndi mən ə, elə gördüm. Təsəvvürüm bu ağaç hazır elə vişnə ağacı kimi çox super olar. Yəni Türklər Türk kanallarında gördüm, çox xoşuma gəldi. Həqiqətən də zamanımıza qənaətdir. Çünki bir var qələmək ki, 5 il, 6 il gözləyirik məsələn, yaxşı bir boy atsın. Əgər belə köklü vəziyyət, məsələn, buna bir 20 litrlik su qabı bağlayıb doldursaq, bu qəşəng kök atsa, inanın ki, hazır elə bir 5 illik ağacınız var. Yəni o itirdiyimiz o 5 ili biz necə elə bir qabağa almış oluruz. Çox mükəmməl metoddur. Yəni mən bunu bilmirdim bir dəfə eşitmişdim belə bir şey deyirdim amma hə, ola bilməz amma tüşk kanallarında gördüm çox xoşuma gəldi həqiqətən də effektivdir. Bunu əsasən limon ağaclarında eləyirlər, sitruslarda eləyirlər, gec böyüyən ağaclarda. Pлюс əncir ağacında gördüm türkülər eləyə bilər, çox da effektivdir, çox xoşuma gəldi. Əncir də bilirsiniz gec böyüyür. Ona görə böyük budaqlardan belə bir şey eləmək. Bir də bizdə də orada əncir var ə bu il inşallah Allahın izni ilə kökləndirsəm, gələən ilə qismət olsa sağ-salamat çıxsaq, inşallah o ağacları sentyabrda əkəndə sizə göstərəcəm. Dekakraz ilə burada 10 litrlik su qabımız var. Bu boşalan kimi bundan bir dənəsini kəsib düzəldəcəm anjır ağacı üçün. Elə bax bu qalınlığında bir e, budağı eləyə bilərəm. Hətta burdan kəsib biraz böyük budağı da eləmək olar. Belə dostlar, özünüzdən möğayət olun. Bunu görmüşdüm, istədim sizinlə paylaşım. Siz üçün faydalı ola bilər. Siz də eliyin yoxlayın. İnşallah sentyabrda bir yerdə elə bu nəticələri bir-birimizlə paylaşarıq. Görək kimdə necə alındı. Yəni alınan bir şey idi, 100% alınan bir şey idi, sadəcə nə dərəcədə mükəmməl eləməyimizdən çox asıldı. Hava buraxmamalıdır, gün düşməməlidir ki, yaxşı köklənmə getsin və içi təmiz torpaq axmamalıdır. Yəni bax indi bu inçində torpaq axsa dibə getsə, məsələn, tam dolmuyubsa, azdırsa torpaq o kök açıqda qalacaq. O kök açıqda qalmamalıdır. Hava çəkməməlidir, torpağın içində qalmalıdır ki, tam şəkildə preslənmiş köklənsin. Belə, video uzun oldu, amma inşallah ki, sizlər üçün faydalı olar. Özünüzdən möğait olun. Görüşərik inşallah.